Mən o pulu hara qoydum axı, hara qoydum? Mən nə cavab verəcəm, mədət mənimə, nə cavab verəcəm? Bəlkə kimsə götürüb. Gəlin. Gəlmək olar. Nə oldu? Tapdın pulu? Yox, tapa bilmirəm. Bilmirəm, hara qoymuşam. Niyə qorxursan, nəsən mənlə? Adamyan deyiləm ki. Bir də sənin o qoca mədətindən pis deyiləm də mənə gəlir. Qulaq as. Götür pulu. Apar bir bacıma, məsələ qutarsın. Götür də, nə fikirləşirsən? Qız, götür də. Onu istəyirsən ki, bacım gəlsin, yenə səsini atsın başına. Götür, sənin canını qutarsın, mənə başqalarım takit olsun, götür. Qalxma. Qalxma, yaxşı zarafat elədim. Mən düşürəm aşağı. Gəl pulu ver bacıma, məsələ qutarsın. Yaxşı? Narahat olma, yaxşı.